Şurevi dağılandan sonra, elə ki parçalandı 15-16 dənə keşvərə, İranın o tərəfində də, şimal tərəfindəki keşvərlər də elə bu vəzə müftəli oldular. Və xüsusən üçün Azərbaycan söhbət edirik. Bunlar 70 neçə il çox fişarda zindəq eləmişdilər. Gizlində dinlərin riayət edirdilər, məhərrəmdə. Aşurada hətta tabutun içinə bir dənə diri adamı qoyurdular ki, bu ölüdür. Gəlirdilər Nuhə deyirdilər, İmam Hüseynə Nuhə deyirdilər. Əgər Şurəvinin məmurları gələndə desinlər ki, bizim adamımız ölübdür. Gizlində Nuhə xanlıq edirdilər, Məsiyə deyirdilər, Quran oxurdular, gizlində namaz qılırdılar, bilməyən. Elə ki, Şurəvi dağıldı, zəminə çox-çox fərahəm oldu ki, bunlar gələlər öz əsrlərinə. Ki, dindar, müsəlman, məzhəbi, şiə. Və yap o gözəl təlin yer də bunlar üçün İran idi. Məsələn, məzlər açıldı, məsələn, buz oldu. Bunlar hücum elədilər. Yəni, bir halət-i həcmə ilə gəldilər ki, mən özüm neçə yerdə şahid oldum. Minlər adamlar. Həm suya girirdilər, hətta bunların bəziləri suda çəkirdi, aparırdı. Həm gəmi ilə gəlirdilər, həm bir təxt üstündə gəlirdilər. Döşlərində rəhmətli ki, İmam Xomeyninin şəkli idi və ya da Ayətullah Xamenei şəkilləri idi və bəziləri də müştəhidlərin şəkilləri qoymuşlar, gəlirdilər. Şuar da verirdilər, Allahu Əkbər, Allahu Əkbər, Allahu Əkbər, La ilahe illallah, La ilahe illallah. Aksaqqallarımızı namaz qılanda bir 10 lira bundan qabaq tuturdular. Oruç tutanı tuturdular. Nə bilim, məhərrəmlik aylarında, imamın qatıl günlərində biz onu gedirdik yad eləməyə, biri tuturdular, qoymurlar, məhsidlərə qoymurlar. Bəs belə də şey olar ki, biz İranlı qardaşlarımızdan xahiş edirik, bizi İslam dövləti kimin, İslam milləti kimin qəbul eləsin öz bayraqların altında. Xahiş edirik, bizə kömək eləsinlər, əl uzatsınlar bizə. Axı biz dözə bilmirik, axı biz də İslamıq, biz də Məhəmməd ümmətiyik, biz də Əli Şiyasıyıq. Axı bəs də dayana bilmirik, bəsimizdir bizim. Bunların fəqət fikirləri bu idi ki, çün İrandan ayrılmışdılar bunlar. İstibdadına, diktatoru ilə, zoruna, istəymarına ayrılmışdılar. İstəyirlər qeydələr əsrlərinə. Bunlar üçün zabanı, milliyyət mətrəh deyil, bunlar üçün din mətrəh idi. Biz din nə olduğunu bilmirdik, əlimizdən almışdılar. Əksəriyyət 72 ildən bu yana doğulanlar, ümumiyyətlə nə kəlməyə şəhadət, nə həmdi surə, nə Quran ayələri, bir kəlmə, bir dənə olsun ərəb əlifasını bilmirdik. Əgər bilib yazsaydıq, onda bizim barmağımızı kəsərdilər. Və yaxud da la ilahe illallah desəydik, bizim dilimizi kəsərdilər. Ona görə də, axırıncı ildə biz xalqı, Azərbaycan xalqı, Türk xalqı, İslam bayrağını yüksəkliyini görüb, ayağa qalmışıq və məscidlərimizi açmışıq. İmam Mərqədin, İmam Qəbrini ziyarət edirdilər, Məşədə gedirdilər, Quma gedirdilər. Hətta çoxu, mən özüm şahid edim, gəldi, İranda qalmaq istəyirdi ki, Hozəvi də soxulsun, tələbə olsunlar. Fəqət əngizə bu idi, ayrı bir əngizə yox idi. Biz gəldi İmam Xumeynin Qəbrini ziyarət edirik, sonra qohumlarımızı axtaraq, tapaq birbirimizi sonra çıxaq ki, dəfəs olun. Şurəvi dağılandan sonra Azərbaycan Cumhuriyyətində İsrail məxsusən rabit idi, Amerika məxsusən himayət edirdi, tərrah-ı əhsidə ingilis idi. Bunlar gəldilər ki, beləncə bir nəxşə çəkələr, bəlkə sədmə varid eləyələr onların şiələrinə və bizim inqilaba. Gəldik bu tədək qardaşlarımızı görək, həm də aparacağımız Quranda bunu da aparırıq. İrana gələnə qədər biz öz dinimizi, öz dilimizi dəqiq bilmirdik. Biz burada hər şeyi öyrəndik, hər şeyi başa düşdük. Və qəsd də bu idi ki, biz bunu bir cür deyək ki, İslamı aradan aparmaq üçün bu nəxşəni çəkdilər və İrandan qorxutmaq üçün bu nəxşəni çəkdilər və bu idi ki, şiəni də məhv eləyələr, dağıdalar. Dərhal ki, mənim nəzərimə gəlirdi, tabi yünə kimi bu iş məqdur olmadı. Əgər ki, hər il gəlirlər, Desamr ayında bir qurulma qururlar, ki Bakıda, ki Amerikada hətta, hətta bəzi mavayı gətirirlər, Pişəvərin ölüm gününü də gətirirlər. Orada istilər tühləri yığalar bilər deyələr, Azərbaycan birdir, vahiddir. O da o seçilmiş adamlar ki, öz fikirlərində, idələrindədir bu işləri görürlər. Dərhal ki, mərdum özür də edər. Məxsusən cavanlar
Xüsusən ihtilam var bir nərcəvanlar, məsidləri doldururlar. Eyni İmam Hüseyin kimin ki, zillətə tən verməyək və izzətlə yaşayaq. Bunlar da elhamdülillah indiyə kimin izzətlə yaşayıblar və bunların böyük mübarizləri Hacı Əli İkram kimin adamlar izzətlə getdi və alanda həbsidə bəziləri var Hacı Səmətdən nədən. Bunlar bu izzətlə keçinirlər, bunlar beş bulancıdır, cənnət bulancıdır ki, əymək yolu gedirlər.